Ekranda gördüyünüz bu gəncin həyat demək olar ki, üzünə heç gülməyib. 19 yaşlı Bəhram Quliyevin səhhətində ciddi problemlər var. Gənc hemofiliya xəstəliyindən əziyyət çəkir. Boğazmış kimi gözlərinin ikisi də artıq işıqlı və rəngli dünyaya həsrətlə baxır. Anası Gülnarə Quliyeva oğlunun təcili əməliyyat olmalı olduğunu deyir, lakin ailənin buna imkanı çatmır. İmkanlı şəxslərdən yardım istəyir. Sabuncu rayon sakini, Qulyev Bəhram, ağır xəstəlikdən əziyyət çəkir. Anadan gəlmə qan xəstəsidir. Danışmır, gəzmir. İndi gözləri görmür. Təcili gözləri əməliyyat olunmalıdır. Ağır dərəcəli qan xəstəliyidir. Qan axmaları olur. Dişindən, burnundan, diş ətindən, burnundan. Hədsiz dərəcədə qan axmaları olur. Demək olar, ömrünün çox hissəsini xəstəxanalarda keçir. Müalicələr alır. Başında sıxılmaları gedir. Müalicələr alır. İynə dərmanla yaşayır. İndi də təcili olaraq gözlərindən əməliyyat olunmalıdır. Gözlərin heç biri görmür. Çox əziyyət çəkir. Sizin köməyinizə ehtiyacı var. Yardım edin. Allah rızası üçün kömək edin.